Salam, necəsiz? Bu vloqda xaotik amma maraqlı olan məzun günümdən danışmaq istəyirəm. Deməli, məzun gününün xaotik olduğu hissələr o qədər çoxdur ki, birincisi cümə günü baxdım ki, məzun çəkilişi elətdirmək istədiyim gün leysan yağacaq. Fotoqrafla danışdım. Fotoqraf deyir ki, bu təxminən oluna bilməz bir hadisədir. Yəni yağmaya da bilər də, yəni tədqiq səhv göstərə də bilər. Dedim yaxşı. Ondan sonra şənbə günü ancaq paltar axtarmışam. Gəzmədiyim yer qalmadı, amma heç istədiyim cürə paltar tapa bilmədim. Çünki ya heç göstərirlər, ya çox qısadılar. İndi deyəcəksiniz bu çoxmu uzundur? Deyil, amma bu daha ideal versiyadadır. Çünki tər qoxusu gəlmirdi, çünki tananın ləkəsi yox idi, çünki ilk mən geyindim, yəni salafandan mənim üçün çıxartdılar və iç göstərmir. Daha nə olsun? Və şənbə günü paltar tapmayanda bazar günü də dırnaq üçün çox qısa bir müddət vaxtım var idi və bazar günü o qədər dəhşət dərəcədə yağışlı hava var idi və soyuq hava var idi ki, heç mağazaya çıxmaq kimi bir fikrim yox idi. Amma anam da dedi ki, əgər ki paltar tapa bilmiriksə, sənin onsuz da evdə korsetin var, gəl özümüz ətəyin yubka kimi eləyək. Yəni donu özümüz hazırlayaq. Dedim çox yaxşı hazırlayaq. Orada parça alacağımız yerlə üzbəüzdə bir mağaza var idi. Normalda əsla razılaşmayan mən, bu da Allahın bir işarəsidir ki, anam mənə təklif edəndə ki, hətta anam özü də düşünmüşdü ki, yəni razılaşmaram da mən, amma yenə də deyib ki, qoy təklif eləyim və belə deyib mənə ki, gedək ora. Mən də anidən dedim ki, hə gedək baxaq da nə olacaq və paltara baxanda paltara aşiq oldum. Çünki dediyim kimi parçası çox keyfiyyətli idi. O biri geyindiklərim kimi nə belində boşluğu qalmırdı, nə kürəyində boşluğu qalmırdı. Sanki mənim əynimə dərzi biçmişdi paltarı. İç də bir o qədər göstərmirdi. Digərlərinə nisbətən və parçası da çox keyfiyyətli idi. Ona görə aldıq, amma belə sadə istəmirdim də olsun ki, yəni boş bir model kimi gəlirdi. Ona görə bu videoda da gördüyünüz kimi qaşları aldıq və anamla birgə özümüz hazırladıq və bu artıq mənə özəl, mənim hazırladığım, mənim tasarımım olan, təbii ki, anamın köməyi ilə anama təşəkkür edirəm. Anamı səni çox sevirəm. Bu prosesdə hər zaman yanımda olduğun üçün. Beləliklə donumu hazırlamış olduq. Sonra mən birinci günü fotoqrafla danışdım ki, bəs deyəsən, indi ikinci gün nə leysan göstərir də, biz elə dördüncü gündə qalaq, ən azından dördüncü günə 50% göstərir, yarım-yarımdır, leysan ola da bilər, olmaya da bilər. Fotoqraf mənə cavab vermədi. Fotoqraf mənə nə vaxt cavab versə bəyənərsiniz, ikinci günü yazdı ki, bəlkə üçüncü gün çəkdirək, birdən dördüncü günü havada leysan olur. Bu arada dördüncü gün edit edirəm və səs yazıram. Əsla leysan yoxdur, hava çox qəşəngdir. Bu da kaderin bir oyunuymuş deyə düşünürəm. Nəysə, razılaşdıq üçüncü günü nə üçüncü günü? Mantiya yoxdur. Biz mantiyanı kirayələmişdik. Tez qaça-qaçla rəfiqəm gedibdi. Yəni mantiyada orada 40-50-yə yaxın adam vardı. O xaosun içindən o mantiyanı götürübsə, yəni şanslı bəndələri Allahın təbii ki. Ondan sonra çiçəklərimiz o qədər çətin başa gəldi necə? Bizim planladığımız bir buket var idi və düşünürdük ki, onu hazırlatdırarıq da. Artıq üçüncü gün olduğu üçün biz ikinci gün gülü götürməli idik. Tez qardaşıma yığmışam. Qardaşıma da buradan minnətdaram. Tez buket hazırlatdır göndər və buketdə tələsiyə gəlsə də qəşəng, maraqlı və böyük bir buketim olmuş oldu nəticədə. Gülü də belə bir tələsikliklə aldıq. Bu papağı da əlavədən hazırlamışdıq. Çiçəkli bir model istəyirdi və sözün açılı səhifələrdə hələ papaq özümüzdən onda 45-50-dən yuxarı qiymətlər dedilər. Biz də dedik ki, 2 şəkildə, 3 şəkildə düşüb, sonra yəni düşməyən bir papaq üçün və yəni bir dəfə istifadə olunacaq bir papaq üçün bu absurddur. Ona görə gülləri özümüzə alıb öz bacardığımız qədərlə bir şey hazırlamağa çalışdıq ki, bu əl işidir. Yəni dünyanın ən çirkin şey olsa belə əl işi olduğu üçün dəyərlidir. Ən gözəl şey olsa belə yenə də əl işi olduğu üçün dəyərlidir. O maraqlı bir papaq idi. Daha doğrusu maraqlı bir kompozisiya alındı. Heç nə qaça-qaçla bir yerdə məzun gününə gəlib çıxmış olduq. Don qaydasında mantiya çox qəşəng idi bu arada. Mantiyanın papağını sevməmişdim sadəcə. Bu arada ilk mantiyanı kirayələdiyimiz yer bizi dolandırdığı üçün yenidən qısa bir müddətdə bu mantiya yerini tapmışdıq və ona rəğmən bizi yanıltmadıqları üçün yəni minnətdarım, başqa da heç nə demirəm. Yəni nəticədə geyim hazır, gül hazır, dırnaqlar hazır. Bir nə qalır? Qalır saç və makyaj və mən saç və makyajımdan heç razı deyildim, heç bəyənmədim. Niyə elə oldu? Bir fikrim yoxdur. Əsla üzümə yaraşdırmadım da. Yəni mənim üzümün çılpaq halı daha qəşəng görsənir, nəinki həmin o makyajla. Düzdür, qəşəng görünürsən dedilər, amma bilmirəm, bəyənmədim. Fotoqraf mükəmməl çəkmişdi və gülümsədiyim şəkillər varsa da onun sayəsindədir. Həqiqətən əhvalımı qaldırmağı bacardığı üçün, o gülümsətdiyi üçün, həqiqətən yəni o zarafatı elədiyi üçün filan gülümsəmişəmsə, o şəkillərdə gülümsəmişəm. Amma yenə də gün özü çox dəyərli idi, çox qəşəng idi. 2 ilin sonunda magistrda bitirmiş olduq bunu vəsilə ilə. Həm şəkillərdən, həm günümlə razıyam. Salon problemin çıxmaq şərti ilə. Dostuma da minnətdaram. Ümumiyyətlə videonu izləyən hər kəsə də minnətdaram. Sağ olun, görüşənədək.